İyunun 7-sində axşam saatlarında Şahdağ Milli Parkının Quba Meşəbəylinin 13 saylı dolayında Quba-Xınalıq yolunun 29-cu kilometrliyində meşə ilə örtülü ərazidə torpaq sürüşməsi baş verib. Nazirliyin mütəxəssisləri hadisə yerində dərhal araşdırmalara başlayıblar. Araşdırmalara görə sürüşməyə səbəb son günlər bölgəyə yağan intensiv və güclü yağışlar olub. Mütəxəssislərin ilkin rəyinə əsasən sürüşmə kütləsinin aşağı hissəsinin eni 30-40, yuxarı hissədə 20, sürüşmə səthinin dərinliyi 2-3, uzunluğu isə 150 metr olmaqla Qudyal çayın yatağına doğru istiqamətlənib. Sürüşmə nəticəsində diametri 12-28 sm olan müxtəlif cinsli təxminən 60-ədək ağac kökündən aşaraq torpaq kütləsinə qarışıb. Hazırda sürüşmə prosesinin dayanmasına baxmayaraq, ətraf hissələrdə torpağın aşınması müşahidə edilir. Qeyd edək ki, sürüşmə zonası yaşayış məntəqələrindən, iaşə obyektlərindən və avtomobil yolundan kənarda olduğundan insanların həyatı üçün heç bir təhlükə yoxdur.